Xanımların en çok sevdiği bir rubrikadır hal-hazırda. Geyim rubrikasıdır. Elə mənim də çox sevdiyim bir yerdir bura. Çünki paltarları görəndə qadınlar dünya yerindən oynuyor. Yeni kolleksiyalarımız gəlib. Belə bir plaşımız var. Bunu çox bəyəndim, Çox geymişdim. geyindi, sizə çox qəşəng yaraşdı. Yeni gəlib, rəngləri var. Hər ölçüdə var, əsas odur. Tanınmış brendlərdən istəyirsən nəsə bir şeylər tapasan, alasan. Bundan sonra getmək lazım deyil heç ara. Hər şey burada var. Bütün ölkənin tanınmış brendlərinin paltarları var burada. Çantaları var, ayaqqabıları var. Çox gözəldir əziz xanımlarımız. Bu da yeni bir modelimizdir. Hər ölçüdə var. Əziz xanımlarımız, onu da demək istəyirəm ki, sizə, siz yəni geyinib keçinən xanımlarımız çox yaxşı bilirlər. Paltarı ancaq geyinib baxmaq lazımdır. Əlbəttə. Geyinib əynində baxmaq lazım. Yəni əldə baxanda, kənardan baxanda o paltar o qədər də cazibədar görünmür sənə. Amma onu ki geyinirsən, görürsən bəh-bəh ayrı aləmdir. Belə bir yeni gələn ayaqqabımız var. Və çantası bir-birini çox tamamlayır. Və siz gözəl. geyindiniz. Çox gözəldir. qəşəng. Rahatdır, yəni pəncəsi də çox rahatdır. Yeni gələn kuftalarımız var. Bunu həm yufka ilə, həm şalvarla. Şalvarla da geyinmək qəşəng olar, qalar. çox Yeni yaz qəşəngdir. kolleksiyası rəngarəngdir. Çox gözəldir, çox hər şey var, hər şey. Bir-birindən fərqli. Çox müasir, çox avangard formada da var, klassik də var. Baxın gör nə gözəldir. Çox gözəl yaxası, qəşəngdir. çox yaxası çox gözəldir. Maraqlı, çox maraqlıdır. Xanımların nəzərinə çatdıraq ki, yeni çantalarımız fərqlidir. Bax elə bu paltarla Yaz, çox gözəl, çox gözəl gedir, yəni gözəl. bir-birini tamamlayır. Bu da. Çox qəşəngdir. Bu çox zərif çantadır bu da. Yəni bunlar broşvanı işlənmə çantalardır. Ünvanımız da xanımların nəzərinə çatdıraq. Qaraqaraya prospekti 65, Neçə metrosu yanı.